Bugün gözəl bir diyara Ağsuya gəlmişik. Ağsu bizim əzimizdir, gözəl torpağımızdır. Qədim bu vaxtlar indi orada qazıntı apardı, gözəl abidələr tapıldı. Belə məlum oldu ki, Ağsu elə bu yerin, Şirvanın ən qədim torpaqlarından biridir. Yəni qədim bir ömrümüzün qədim məkanıdır, qədim yurdudur. Ona görə bura gəldim, çox sevindim və bura biz Raqif Nazimoğlu'nun ad gününə toplaşmışıq. Raqif çox gözəl oğlandı, yaxşı oğlandı, yaxşı insandı. Mən ona birinci tərif onu deyirəm ki, onun haqqın əlindən haqqımızı alandı. Yəni mənim həm özünü müdafiə edir, həm də başqalarını. Həm də belə bir hakim kimi, belə bir vəkil kimi, belə bir şair kimi. Məsələn, şair bizdir, biz onu şair kimi sevirik, şair kimi. Amma Nazimoğlu belə bütünlükdə həm hakimdir, həm deməli müəllimdir, həm iqtisadçıdır, həm hesabdardır, həm də şairdir. Amma o şairlikdə elə gözəl şeirləri var. Deyir, mən haray şairi deyiləm dünya, mən saray şairi deyiləm dünya. Deməli, bu sözlər onun doğrudan saray şairi, haray şairi deyil, haqqı müdafiə edən, haqqı saxlayan, sözündə haqq saxlayan bir oğlan, bir şairimizdir. Biz onu bir Şirvanın, yəni Azərbaycanın layiqli bir oğlu kimi tanıyırıq, sevirik və ona təşəkkürümüzü bildiririk ki, bizi bu günlər bura dəvət edib, eyni zamanda bizi görüşdürdü dostlarımızla. Çoxdan görüşə bilmədim dostlarımla. Bu mənim üçün çox fərəhləndirici haldır. Bir-birimizi eşitdik, bir-birimizi sevdik. Sağ ol, sağ olsun, var olsun. Raqif Nazimoğlu, əsl Nazimoğlu, Nizamoğlu, həqiqət oğludur, çox sağ ol. Söz qəzetinin baş redaktoru, Cinayət və Cəza qəzetinin baş redaktoru, şair, publisist, tənqidçi Arif Musa. Mən Eldar Səfa, Haqqın Məhkəməsi, Qələm, Qızıl Puta qəzetlərinin və jurnalın baş redaktoru, təsisçisi, bir 14-15 kitab müəllifi Eldar Səfa, şair, publisist. Biz bugün Şirvanın, müasir Şirvanın gözəl yaradıcılarından, istedadlı oğullarından biri Raqif Nazimoğlu'nun ad gününə, yaradıcılıq gününə gəlmişik. Və biz burada onun keçdiyi həyat yolu, sənəti, əsərləri ilə, şeirləri ilə yaratdığı unudulmaz mənzərələri bir daha burada yada salıb, onu qiymətləndirib və bunu ömrünün 58-ci baharında bir daha onu təbrik edirik, ona uğurlar arzu edirik və istərdik ki, bundan sonra da daha böyük nailiyyətlər əldə etsin, yeni yaradıcılıq uğurları qazansın və biz də onun qələm dostları kimi onun ətrafında yığılıb öz ürək sözlərimizi, öz arzularımızı bildirək. Sağ olun. Raqif Nazimoğlu'nu 70-ci illərdən tanıyıram. Deməli, Şirvan şairləri, məlum olduğu kimi, dünyada, klassik Şirvan şairləri dünyada birinci yerdədir. Və boş sırası xeyli var. Və boş sırasında bugün Raqif Nazimoğlu'nun da öz yeri var. Həmin Şirvan şairlərinin içərisində. Raqif oğlu sözünü deyən, özünü təsdiq eləyən və yerini bilən şəxsiyyətdir, şairdir. Yaxşı yoldaşdır, gözəl dostdur. Raqif Nazimoğlu həyatda çox uğurlar qazanıb, etibarlı oğlandır. Adam var ki, onun sözünə inanırsan, adam var onun gözlərinə inanırsan, adam var əməlinə inanırsan, adam var onun şəxsiyyətinə inanırsan. Raqif Nazimoğlu'na inanmaq olar. Bugünkü biz üçün bayramdır, əlbəttə bir neçə dəfə biz keçmişik belə bayramlardan. Raqif Nazimoğlu'nu təbrik edirik, ona can sağlığı uğurlar arzulayırıq. Mən çox sevinirəm ki, bugün bizim Raqif Nazimoğlu'nun məclisində iştirak edən gözəl şairlərimiz oturubdur. Mən oturduğum stolun adından
onları öz adımına sadaqətim çatır ki, onlar kiçikdirlər, onların adından mən Raqif Nazimoğlu'nu ürəkdən alqışlayım. Ona, onun ailəsinə gözəl arzularımı bildirim. Bir çələng kimi onun ünvanına göndərim və əlbəttə məqsəd danışmaqdadır, sevgidədir. Mən çox sevinirəm ki, Nazim Raqifoğlu həmişə, hər il öz ad gününü dostlarla bir yerdə keçirir. Elxan Elatlı, Azərbaycan Yazıçılar Birliyinin üzvü, dedektiv yazar. Bugün mən bura çox sevinirəm ki, Ağsu şəhərinə şair Raqif Nazimoğlu'nun 58 illik yubileyinə deyək, ad gününə gəlmişəm. Raqif müəllimi çoxdan tanıyıram. Bir şair kimi, söz yox, bir hüquqşünas kimi tanıyıram. Eyni zamanda bir mərd insan kimi, qeyrətli bir insan kimi, güclü, cəsarətli, iş bacarığı olan bir insan kimi tanıyıram. Və bütün bu cəhətlərinə görə həmişə onunla fəxr edirəm. Həm fəxr edirəm ki, Azərbaycanlıdır və daha çox fəxr edirəm ki, Ağsuludur, Şirvanlıdır. Burada özümdə çıxış elədiyim söz yox, bir daha arzularımı bildirmək istəyirəm Raqif müəllimə. Arzu eləyirəm ki, onun yaradıcılığı bundan sonra daha da çiçəklənsin, daha 40-dan çox onun kitabları var. Biraz da çoxalsın, ömrünün sonuna qədər ən azı bir 40 dənə də kitab yazsın və o kitablar necə indiki olduğu kimi əldən ələ gəlsin. Əsgərov İsa Raqifoğlu. Raqif müəllim haqqında öz ürək sözlərinizi nə deyə bilərsiniz? Bir sənət adamı kimi yox, amma bir ata kimi ona uzun ömür, can sağlığı arzu edirəm. İnşallah Allah qismət eləsə 100 illiyin qeyd eləyək. Fərqanə Elnur, Raqif Nazimoğlu'nun həyat yoldaşı. Mən də Raqif Nazimoğlu'nu bugünkü günü münasibətilə təbrik edirəm. Onu həyat qədər əbədi saadət, ulduzlar qədər sevinç dolu günlər arzu edirəm. Həmişə Allah onu bizim başımızın üstündən əksik etməsin. Çox sağ olun. Qoyursa ana, qızını hərraca qoyursa ana, mən belə dünyada necə yaşayım? Kişi İtalya'da, arvad Dubay'da, qardaş bu taydadır, bacı o tayda. Dayı matəmdədir, əmisə toyda, mən belə dünyanın nəyini sevim? Unuduruq muğamatı, seygahı, tanımırıq nə nökəri, nə şahı. Kasıbda görürük hər bir günahı, mən belə dünyada necə yaşayım? Oğul atasını pula satırsa, bacı kölgəsində qardaş yatırsa, namus tapdalanıb qeyrət batırsa, mən belə dünyada necə yaşayım? Çaxcaq baş aparır dərman işində, qız, gəlin, kef çəkir İranda, Çində. Vardı pozğun xana hər küçətində, mən belə dünyada necə yaşayım? Dost da öz dostunu kələyə salır, üzə gülə-gülə tələyə salır, gəl-get etmək üçün ələyə salır, mən belə dünyanın nəyini sevim? Övlad da bəyənmir kasıb atanı, qocalıb yataqda xəstə yatanı, hörmətlə sayırıq qeyrət satanı, mən belə dünyanın nəyini sevim? Qurdlar azaldıqca porsuqlar artır, köhlənə güc gəlir, əsilsiz qatır, türmədə nə qədər günahsız yatır, mən belə dünyanın nəyini sevim? Başsız başçıların tayı çoxalır, hörməti azalır, payı çoxalır, yaltaqın, satqının sayı çoxalır, mən belə dünyada necə yaşayım? Pulla qazanılır şöhrət də, şan da, pul ilə satılır, alınır can da. Zülmü ərşə çıxan belə məkanda, mən belə dünyanın nəyini sevim?
kasıb öz çörəyim daşdan çıxarır. Baş kəsən baş kəsib başdan çıxarır. Oğru da doğrunu başdan çıxarır. Mən belə dünyanın nəyini sevim? Saqqallar qudurub qurt tək hürürsə, qarğa caynağında qartal ölürsə, aslan nərəsinə dovşan gülürsə, mən belə dünyadan necə yaşayım? Namərdlər kef çəkir, mərdlər inləyir, qanmazlar danışır, qanan dinləyir, satqın vətən satıb dollar çinləyir. Mən belə dünyanın nəyini sevim? Aslanlar, bəbirlər gəzdiyi yerdə, tülkülər hökm edir görürsən bir də, il-ildən bəd gəlir düşürsən dərdə. Mən belə dünyanın nəyini sevim? Başıboş alimlər baş alıb gedir, təhsil də, savad da boşalıb gedir, sevdalı ürəklər daş olub gedir. Mən belə dünyanın nəyini sevim? İmkanlı gədaya pirdir deyirlər, ağıldan seyrəyə nərdir deyirlər, qeyrətin satana ərdi deyirlər. Mən belə dünyanın nəyini sevim? Müğənni olurlar ərdən çıxanlar, əyyaşlıq eyləyir pullu paxanlar, artır gündən günə evlər yıxanlar. Mən belə dünyanın nəyini sevim? Açan çiçəklərin qorxusu yoxdur, arvadın kişidən qorxusu yoxdur, o oğulların çoxusu yoxdur. Mən belə dünyanın nəyini sevim? Bülbülə dərs verir qara qarğalar, ağla güc gəlir dildən yorğalar, zamanın hökmünü verir darğalar. Mən belə dünyanın nəyini sevim? Aqil bir kasıba dəli deyirlər, haqqın istəyənə zəli deyirlər, zırrama var ya bəli deyirlər. Mən belə dünyanın nəyini sevim? Mollalıq eyləyir sərxoş narkoman, nadanın xeyrinə işləyir zaman, yaxşı bir gün üçün yoxdursa güman. Mən belə dünyanın nəyini sevim? Oğul milyonerdir, ata dilənir, qardaşı xod gedən bacı sülənir, ana var fəryadı ərşə dilənir. Mən belə dünyanın nəyini sevim? Bir yanda zəlzələ, bir yanda daşqın, təbiət narahat, cəmiyyət çaşqın, bir yanda köçkündür, bir yanda qaçqın. Mən belə dünyanın nəyini sevim? Ərini oynaşa satan görmüşəm, namusun çöllərə atan görmüşəm, qardaşı bacı ilə yatan görmüşəm. Mən belə dünyanın nəyini sevim? Canımı sızladan ahdır, amandır, haraya baxıram çəndir, dumandır, qohum var, düşməndən vallah yamandır. Mən belə dünyanın nəyini sevim? Düşüb diyar-diyar gəzdim şəhər, kənd, əzab içindədir bütün məmləkət, yazılan qanunu yazdırır rüşvət. Mən belə dünyanın nəyini sevim? Adam var, adamın üzünə gülür, küçə itləri tək ardınca hürür, kişilər kişiyə kəbin kəstirir. Mən belə dünyanın nəyini sevim? Kişi var, şər, böhtan yolunda yatır, boyunlar vurdurur, qolları çatır, ilxiya böyüşlük edirsə qatır. Mən belə dünyanın nəyini sevim? Vüsala tələsən cığır izəm mən, qəlbi təlatümlü bir dənizəm mən, hayır, vətənimdə vətənsizəm mən. Mən belə dünyanın nəyini sevim? Xeyir həsrət ilə baxırsa şərə,
qadın qız kimi gedirsə ərə, xoruza kişi gedir səfərə, mən belə dünyanın nəyini sevim? Məzlumun, kasıbın yox bir əlacı, hər məmur başında öz qızıl tacı, hacı pivəsindən dürtürsə hacı, mən belə dünyanın nəyini sevim? Salıb tapdaladıq çörəyi, duzu, odur ki, göylərə çəkilib ruzu. Qarışıb zamanın əyrisi bizi, mən belə dünyanın nəyini sevim? Şər atıb qardaşın qardaş tutursa, sağ qalan ölüsün tez unudursa, ağsaqqal göz vurub ara vurursa, mən belə dünyanın nəyini sevim? Gecə böcəkləri nurunu yayır, oğulsan gəl onu çıraqdan ayır, molla var xəlvətdə pul oğurlayır, mən belə dünyanın nəyini sevim? Arzular, diləklər toxunur daşa, könül açmaq olmur dosta, sirdaşa, sələmə pul verir qardaş qardaşa, mən belə dünyanın nəyini sevim? Köhlənin belində yəhər yox, çuldur, ağıllı aqillər cahilə quldur, hər şeyin ölçüsü dollardır, puldur, mən belə dünyanın nəyini sevim? Göz görür, könülsə xəyala dalır, təpələr zirvəyə gülüb əl çalır, namərdlər ucalır, alim alçalır, mən belə dünyanın nəyini sevim? Qız var, anasını eyləyib əsir, qız var, xəcalətdən əriyir nəsil, qız var, qardaşının işqin kəsir, mən belə dünyanın nəyini sevim? Çəkilmir dumanı çəni dağların, quruyub dəhrəsi barı bağların, anasını ağladıb qara ağların, mən belə dünyanın nəyini sevim? Bilinmir həyatın yaxşısı, pisi, çatır buludlara çirkabı hisi, övlad anasıyla saxlayır küsi, mən belə dünyanın nəyini sevim? Məşəqqət içində çırpınır zaman, zalimdə insaf yox, cəllatda aman, məmurlar olubdu gürzədən yaman, mən belə dünyanın nəyini sevim? Dağlı sinələrin yarası dərin, qul olub önündə ədalət şərin, hər şey kainatda dəyişib yerin, mən belə dünyanın nəyini sevim? İndi ayaq açıb gəzir yalanlar, şeytanın mat qoyur ara vuranlar, Allahlıq eyləyir qan sovuranlar, mən belə dünyanın nəyini sevim? Uzanıb hər yerə şər, böhtan əli, haqqın, ədalətin qırılıb beli, sənə qurban olum ya Həzrət Əli, mən belə dünyanın nəyini sevim? Mən şair Raqifəm, Allahın qulu, Tanrı dərgahında azmadım yolu, ayatan balası, ayəmim oğlu, mən belə dünyanın nəyini sevim? Ağlım, yaxın otur, dinlə deyim dərdimi. Ömrün çoxu ötüb getdi, qalanı azdır. Əzəl gündən namərd olan vurdu mərdimi. Qan içənlər hər qarışda xalqa gör qazdı. Məni göydə bastırarsınız, yerdə yer azdır. Türkmençayda hökm oxundu, vətən bölündü. Bu bölünmə bölgü deyil, bizə ölümdür. Araz çayı sularında qanım göründü, millətimin taleyini yədəlli yazdı. Məni göydə bastırarsınız, yerdə yer azdır. Haylar gəldi, hay dedilər, nahaq qan oldu. Döndü, Qərbi Azərbaycan Hayıstan oldu. Yaxşı tələ qurulmuşdu, Türk qurban oldu. Yeri azlar yer aldıqca, dedilər azdı. Məni göydə bastırarsınız, yerdən yer azdır. Dədə-baba torpağından türkü qovdular. Türkün qədim diyarını
koydular. Ağ saqqallar, ağ birçəklər qaçqın oldular. Avtomobil adı verdik. Dedik, yer azdı. Məni göydə bastırarsınız. Yerdə yer azdı. Əldən getdi Qarabağım, günüm qaraldı. Tülək tərlan oynadığını bayquş saraldı. Geniş dünya başımıza dönüp daraldı. Düşmən gülür halımıza. İşi tarazdı məni göydə bastırarsınız. Yerdə yer azdı. İndi durup ayı illə yarışdırırıq. Azadlıqla azğınlığı qarışdırırıq. Bu millətə yaraşmazı yaraşdırırıq. Alan alır, satan satır. Həmin işbazdı məni göydə bastırarsınız. Yerdə yer azdı. Burada heyvan cəmdəkləri gəlib baqqala. Oda gelip söyləyirlər, dönərdi bala. Pul eşqinə ərə gedir qız çal saqqala. Sağa sola dövran sürür, hər işi sazdı mənim. Göydə bastırarsınız, yerdə yer azdı. Əvvəllər biz qızıl gülü roza bilərdik. Qız doğulan körpəmizə roza deyərdik. Arada bir gül roza ilə alver edərdik. Amma roza namus satır, indi işbazdı. Məni göydə bastırarsınız, yerdə yer azdı. Oğlum, sənə ad verirəm Haqqa, Qurana. Sən fikrini yayıldırma dağa, arana. Soy kökünə dönük çıxma. Yar oğlu yerinə deməsinlər, Səbayelin oğlu da azdı. Məni göydə bastırarsınız, yerdə yer azdı. Təqsəli bir qəlbdən bu gözəl münasibətiyə təbrik edirəm. Ona uzun ömür, can sağlığı işlərində də müvəffəqiyyətlər arzulayıram, uğurlar arzulayıram. Bu gözəl məclisdə mən də bugün iki şeirimi deyəcəm. Deyir, dərdimizə yoxdur əlac. Dərdimizə yoxdur əlac, xoş günlərə qaldıq möhtac. Onu toxdur, milyonu ac, talana baxır. Unutmaz nəsillər bizi keçsə də min illər bizi. Vəd verib min illər bizi. Palana baxır. Çox oyunlar qurulacaq, haq deyənlər vurulacaq. Kasıb fağır qırılacaq, plana baxır. Həccə gedir hər yaramaz, günahını dərya yumaz. Qanlar töküb sonra namaz, qılana baxır. Molla deyir, bəsdir görək, cənnət bizə orada gərək. Burada gördük, orada görək. Hə, yalana baxır. Məmmədoğlu dözmür dərdə, tapdalanıb xeyir, şər də. Əli göydə, özü yerdə, qalana baxır. Bir də şeir deyəcəm. Rağım müəllim, bilmirəm bu külək hayandan əsdir. Sındı ağacların budağı düşdü. Soxu bu həyatda azdı yolunu, yıxıldı, əlindən çırağı düşdü. Adam var həyatda yarayan mədi, sevgisin axtarıb arayan mədi. Gözəl var zülfünü darayan mədi, sürüşün başından darağı düşdü. Bu həyatda çox məkirli oyun var. Bu həyatda çox qaranlıq oyun var, qotarmır ki bu məkirli oyunlar. Çoban gördü, qurla gəzir qoyunlar, yazığın əlindən çomağı düşdü. Gələn bir gün gedir, saxla yadında, yanıb kül olmuşam haqqın odunda. Kitab oxuyurdum ömür adında, bitmədi, sonuncu varağı düşdü. Ehtiyat çoxuna vermədi aman, çörək üçün satıldı namus, ar, vicdan. Mətləh Məmmədoğlu səhv gəldi devran, çoxunun başından papağı düşdü. Rəqib, sən başından papağı düşən kişi döysən. Yəni öpürəm, bağrıma basıram, sağ ol günə 100 yaşında inşallah. Sağ ol. Musa müəllim, mən sizə bir şeir yazmışdım. Amma mən şair deyiləm, publisistəm, qələm sahibiyəm. Özdə 48 ildir. Və orada sizə bir məndə yazdım ki, vallahi o şair deyiləm, kimən o libası əynimə giyəm? Hərdən təbim gəlir, mən söz deyiləm,
100 ildən bir şair doğur bu dünya. Xaqani Nizami Füzuli babam, Sabiri Səmədi bilir el obam. Şair tutulundan mən çox uzağam. 100 ildən bir şair doğur bu dünya. Əziz Musa Yaqub, mən İsmailiyyə də şeir həsr eləmişəm. Əgər təbiətin seyrinə çıxsan, əziz dost, qonaq ol İsmaillidə. Bir gül ləçəyini iyləyib qovsan, cənnət görəcəksən İsmaillidə. Əl çatmaz dağ idi Əkrəm Cəfəri, dünyanı qopartdı Əbülhəsəni, Rəşidi, Maqsudu Şövqü müəllimi, Musanın mayəsi İsmaillidə. Aksuada bir balaca şehir demişəm, tamaşadı dolaylardan baxanda, Baba dağdan ildırımlar çaxanda, Aksu çayıb selləri mən axanda, ömrüm günüm şirin sözüm Aksuyum, vuran qəlbim görən gözüm Aksuyum, Səməndərin bulaq səsi yaddadır, Mikailin hay-harayı oddadır, Rasim'in nəsimisi oyadır, ömrüm günüm şirin sözüm Aksuyum, vuran qəlbim görən gözüm Aksuyum. Əziz qələm və söz əhli, məclisin azı çoxu olmaz, gərək məclisin keyfiyyəti ola, sərrafı ola. Burada elə sərraflar qalıb, yeyib içənlər gedib, sərraflar qalıb, söz mülkünün xiridarları qalıb. Mən Raqif Nazımoğlu'ya can sağlığı, təpəri, həmin təpəri, həmin hürəri, həmin cəsarəti arzulayıram. Gələnlərin hamısına, kənardan gələnlərə xoş gəlmişsiniz deyirəm. Çox hörmətli dostlar, gözəl insanlar. Qardaşım Ravi, yaxın gəlib səni təbrik edirəm. Mən bilirəm, elin bir qədəri, canım cərim qədər istəyirəm gətirir. Dərin məhəbbət var qoynunda vətən, odlar diyarısan hələ qədimdən, sinəndə sönməyən məşərlər oldu, tanıtmış dünyaya ateşli gördü. Lütfkar xalqımız qonaq sevərdi, ulusu, obası bir mənzərədir. Qalqıb dağlansın vətən bayrağı, mehriban dost olsun dostun bayrağı. Əzəmət təntənə bizdədir, şərəfə layiqlər vuran qəlbimdir. Əziz məmləkətin durur çox sözün, lalələr olacaq hər dağı, gözün, qardaşımla hər zaman güləcək gözün. Mən Raqif Nazımoğlu'nu təbrik edirəm, ona can sağlığı, hoşuna alıyorum. Buyur əzizim. Sağ olun. Hörmətli dostlar, əziz qonaqlar, hamımız bilir ki, bugün gözəl insan, gözəl yazısı, alim, publisiz, öz sözünü həqiqətən deməyi bacaran bir gözəl insanın söz sığına yığışmış olur. Hər yetənə açmayırlar süfrəni, hər yetənə göndərmirlər süfrəni, hər yuvana demirlər xoş gəlməni, hər üçün bir ləyaqət gələdir. Raqif müəllim, həqiqətən söz, varlıqsız, həqiqətsiz, haqsız, ədalətsiz, sözsüz. Şərq dünyasının bütün mütəfəkkiri Cəlaləddin Rumi deyir ki, insan göründüyü kimi olmalı, olduğu kimi görməlidir. Raqif müəllim, söz həqiqətən, necə varsınızsa, elə yaramısınız, elə də bu dünyanın dəstisi. Yenə Allah sizə ömür versin, can sağlığı versin, yazınızdan sizə müvəffəqiyyətlər arzulayırıq. Sağ olun, minnətlər. Bundan sonra da görəcəksiniz və bu yolda sizə bütün Aksuluların köməyi var, bütün Aksulu cəmaat hamısı sənin arxanda dayanır və sənin dünyada en gözəl şey odur ki, adamın öz evladını, öz atasının ad gününe hazırladığı tortdan şirin şey yoktur. Allah senin balalarını var eləsin, evlatlarını var eləsin, ailəni var eləsin, Eldur'un canını sağ eləsin, indi isə yaxınlaşaq torta. Gəlin. Təbrik edin. Yaşa, var ol. Gəlsin Arşar. Bütün arzularında çatasınız. Bütün dostlarınızla bir yerde olarsınız. Raqif müəllim. Çok sağ ol Yanur, çok sağ ol. Atan için çok değerli bir tost sipariş verirsen. Oradan da bu tortun çok meraklı bir sujeti var.
ədəbiyyatda olduğu kimi arz edirəm ki, həyatın uzun yolları belə kəsəsiniz və qısa eləyəsiniz. Qaynanın toy korkunu sənə. Təbrik edirik. Təbriklər, təbriklər. Yani ben Ragıp Nazım Oğlu'ya dünyanın en güzel nimetli olan çay satın aldım.